Ölkədə yeni innovasiya ekosistemi yaradılır. Bunu Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Bakutel 2019-25-ci Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgisində deyib. Açılış mərasimində bildirilib ki, Doing Business 2019 hesabatında Azərbaycan dünyanın 10 ən islahatçı dövləti siyahısına daxil edilib və ən çox islahat aparan ölkə elan olunub. Hazırda ölkədə idarə etmədə informasiya texnologiyaları və innovasiyaların tətbiqi genişləndirilir. Daha sonra sərgiyə baxış keçirilib. Qeyd edilib ki, 25 illiyini qeyd edən sərgidə 23 ölkədən 238 şirkət iştirak edir. Sərginin debütantlarının sayı ümumi iştirakçıların 30%-ni təşkil edir. 11 ölkə tədbirə milli pavilyonla qatılıb. Stendlərdə həm iş, həm də gündəlik həyat üçün ağıllı həllər təklif olunur. Sərgi Xəzər bölgəsində innovasiya və yüksək texnologiyalar sahəsində ən böyük hadisə olmaqla yanaşı, həmçinin işgüzar əlaqələrin qurulması üçün unikal məkandır. Sərgi dekabrın 6-sına dək davam edəcək. Bakutel çərçivəsində bir sıra önəmli tədbirlər də keçiriləcək. Bu tədbirlərdən biri də Xəzər İnnovasiya Konferansıdır ki, bu ilki tədbirdə əşyaların interneti müasir cəmiyyətin təməli mövzusuna həsr olunub. Eyni zamanda Bakutel Tech Talks beynəlxalq dialog platformasında keçiriləcək ki, bu ilki sərgidə xüsusilə xaricdə təhsil alan həmvətənlərimiz bizimkilər sessiyasında təmsil olunacaqlar.